Bugün bax burada oturanların qəlbində olan iman milyard bərabər ola bilər. Təsəvvür edirsiniz? Niyə bəs biz yerimizdə dayanmışıq? Niyə ağzına qaneyik? Niyə bunu arzulamırıq? Bir halda ki, imandan şirin heç nə yaratmayıb Allah. Bir adama ən böyük cəza budur ki, imanının şirinliyini dada bilmir. Bax, mənim kimi dindarlıq eləmək öz ünvanıma deyirəm. Allahın cəzasıdır. Biri günah eləyirdi, gəldi peyğəmbərlərdən birinə dedi ki, heç mənə bəla vermir. Allah dedi, ən böyük bəlanı vermişəm ona. Soruş gör, ibadətindən ləzzət ala bilir. Dedi, xeyr. Deyir, nə bəla? Gərək vacib deyil ki, göydən daş yaxsın başına. Bir adam imanlıdır və imanından ləzzət ala bilmirsə, ləzzətsiz yaşayırsa, o ən böyük bəlanın içindədir. Hər kəs ki, bu sözümü də yadda saxlayın, bəzi cümlələr var ki, onlar yadda saxlanılmalı cümlələrdir. Hər insan ki, imanının şirinliyini dadmadı, mütləq günah eləyəcək. Mütləq nə qədər moizə ilə xeyri yoxdur. Moizə ilə düzələn iş deyil. Bir adam imanının şirinliyini dadmadısa, günaha tərəf qaçması, getməsi qaçılmazdır, zərurətdir. Çünki insan acı yaşamaq istəmir. Nə qədər olar acı-acı insan yaşasın, acılıq içində ibadətindən, itaətindən ləzzət almasın, onun ürəyi sıxılacaq mütləq. Və özünü dağa daşa vuracaq ki, bir şirinlik tapsın həyatda. Şeytan da bu fürsətdən istifadə edib, şirin göstərəcək günahı, çəkəcək onu günaha tərəf. Günahın yaranmasının başlıca səbəbi imandan insanın ləzzət ala bilməməsi. Şirinliyini dada bilməməsi. O zaman orada burada ləzzət axtaracaq, düzdür günahda ləzzət tapmayacaq. Amma bunu gəl başa sal. Bunu başa düşmək üçün bəzi adam 70 il yaşayır, sonra baxır deyir, hə nə olsun. Mən həmişə demişəm, o bəzi eyş-işrətlə ömür keçirən adamların hərdən müsahibələrinə mən baxıram marağa. Deyərlər ki, adama bunu niyə oxuyursan? Amma baxırsan, görürsən ki, necə qəm-qüssə içində, bu əksəriyyəti yox, bəlkə də hamısı belə vəziyyətdədir. Bəs nə oldu, keyf eləyirdi bu? Ömrünün sonunda baxın, hamısı bədbin halda, məyus halda və peşman halda. Hə, nə olsun? Amma bir arifin ruhu vəziyyətinə, əhval ruhiyyəsinə bax, 90 yaşında. Gör, bir dənə şeydən giləylənir. Sadə müqayisə deyirəm sizə. Bir arifin Allah övliyasının vəziyyətinə bax. Elə bilirsən, gənc adamdır. Sevinclə dolub daşır varlığı, vücudu. İman çox şirin olmalıdır. Deyilsə, əlac eləmək lazımdır. Bu mövzular dəbdən düşməməlidir, darıxdırıcı olmamalıdır. Bunsuz həyat darıxdırıcıdır. Bu olmasa həyat darıxdırıcıdır. Nə qədər bəzirsənsə bəzə, vallahi ki darıxdırıcıdır. Artıq darıxdırıcılığı hamını zara gətirib. İnsanlar baxır, görür ki, belə yaşamaq olmur. Bilmirəm, hiss eləyirsiniz son dövrlərdə ki, danışırlar, bayram ləzzət eləmir, heç bir şey insanlara ləzzət eləmir. Belə də olmalı idi. Bu dalana insanlıq gəlib dirənməli idi. Zaman apardı bir müddət, amma gəlir, deyəsən, hiss olunacaq dərəcəyə gəlir, çatır. Dünyanın puçluğu, dünyanın insanı qanı eləməməsi. Allah nə qədər fəryad eləyirdi, Quranı da eşitmirdi. Ərazitun bil hayati dünya, buna mı razı oldunuz, dünyaya mı razı oldunuz? Bu sizi qanı edəcəyimi düşündünüz? İndi başa düşür insanlıq bunu. İman gərək öz şirinliyini göstərsin. İnsanın imanı artdısa, Allahla aram yaşayır. Xoş yaşayır. Allahla olur, Allahla. Hiss eləyir ki, Allahladır. Əfzəlül iman, ən tə'ləmə ənnəllaha mə'əkə eynəmə kuntə. Deyir, imanın ən uca dərəcəsi budur ki, biləsən, harada olsan Allah səninlədir. Allah sənin yanındadır. Quran necə buyurur? Ənəm mə'əkum eynəmə kuntum. Mən sizinləyəm, harada olursunuzsa olun. Belə bir insan necə yaşayır? Qorxmur heç nədən. Musa ilə Harun əleyhissalamı Allah göndərir Fironun yanına. Zamanının zalim şahıdır, padişahıdır.
İki peyğəmbəri göndərir, deyir, qorxmayın, mən sizinləyəm, görürəm sizi. Və salam, bu söz kifayətdir ki, getsinlər iki miskin qiyimdə adam Firona meydan oxusunlar. Təsəvvür eləyin, özünü Allah elan eləmiş bir şəxs taxtında oturub, iki nəfər çoban qeymində adam gəlir ona deyir ki, iman gətir ki, amanda qalasan. Baxır ətrafdakılarına deyib, bunlar nə danışır, bunlar mənə ələ salıb, sizə ələ salıb. Yəni, siz bunu Quranda var, siz bunlara təəccüb eləmirsiniz, bunların heç nəyi yoxdur, mən Firona meydan oxuyurlar. Nəyin sayəsində? Allah deyir, mən sizinləyəm. İmam Hüseyin ağanın bu sözü yada düşür ki, səni tapan nəyi itirib, səni itirən nəyi tapıb. İman Allahı qazandırır insana. Hiss edirsən ki, Allah səninlədir. Hiss edirsən bunu. Nə qədər ola bilər bu iman? İmanın inkişafı hara qədərdir? Yəqin həddinə qədər. Əl-Əl-Əs-Salamın sözünə qədər. Deyir, pərdələr gözümdən çəkiləndə, qiyamət olanda yəqinimdə heç nə artmayacaq. Mən elə görürəm, dünyadaykən görürəm, öləndən sonra pərdələr gözümdən çəkiləndə yəqinimdə heç nə artmayacaq. Gördüyümü, bildiyimi görəcəm yenə. Bax, insan buradan gedib çata bilir. Bugün mühüm məsələ bu deyil ki, bizdə iman var və yaxud yoxdur. Mühüm məsələ budur ki, nə qədərdir iman, nə qədərdir. Qədəri mühümdir. Allah bizə rəhm eləsin ki, imtihanlardan çıxacaq qədər imanımız olsun. Ən-nas, abidud-dünya, İmam Hüseyin ə.səlam buyurur, cəmaat dünyanın quludur və din ləğun alə əlsinətihim, din dillərində dolaşır. Elə ki, deyir, sakitdir, hamı dindardır və izə muhxisu bil bəla qəllət dəyyanun, elə ki, imtihan gəldi, meydanda az adam qalır. Çətindir, az imanla sərt imtihanın qarşısına çıxmaq. İman gəldi, aramlıq gəlir. İman gəldi, qorxu gedir, istirab gedir, ləzzət gəlir. Və insan əslində bu həyatı arzulayır. Bu həyatı arzulayır. İnsanın arzuları bunlar deyil. Qüdrətli Allahla birgə yaşamaq daha yaxşıdır, yoxsa sərgərdan dolanmaq. İman varsa, bəzisində azdır, bəzisində çoxdur və bu çox iman uğrunda Quran bizi müsabiqəyə dəvət edir. Bəzisində tutum yoxdur iman gətirməyə. Tutum yoxdur, qəlbində tutum yoxdur, deyir, görməsəm inanmaram. Başa düşmür ki, iman görməmiş inanmaqdır. Qəlbin xarab olub ki, deyirsən, görmədiyimə inanmaram. Qəlb belə deyil, qəlb belə yaranıb ki, görmədiyinə inansın, sonra yəqin etsin. Bu empirik düşüncə var, deyir, mən görməsəm inanmaram. Görüləsi bir şey yoxdur axı. Təcrübədə, laboratoriyada hansısa bir təcrübələr vasitəsilə Allahı tapıb görmək mümkünsüz bir şeydir. Bəzisində isə tutum var, amma azdır, onu artırmaq lazımdır. Və artırmaq da istəmir. Və təhlükəli vəziyyətdə azalır. İman belə bir şeydir. Bax, artmasa azalacaq. Yerində qalmır. Gün keçir, dünənlə bugün arasında imanın bir pillə yuxarı getmədisə, yerində qalmır, azalır. İman belə bir şeydir ki, azdır qalsın, az varımdır, bəsdir yox. Artırmadıqca yerində qalmır, azalır. Çünki şeytan iman oğrusudur. İnsan niyə günah eləyir mömin adamlar, heç düşünmüsünüz? Allah rahat imkan verərmi, biz günah eləyək? Allah bizi çox istəyir axı. Allah necə nəzərin çəkir ki, biz günah eləyək? Bəli, Allah nəzərin çəkir, bilirsiniz niyə? Ona görə ki, bizə bildirmək istəyir ki, imanın azdır, artırmaq lazımdır. Ona görə günaha düşməyimiz də Allahın bizə rəhmətidir. Ki, biz günah eləyək, bilək ki, bax, bura qədərdir mənim ki. Yoxsa arxanlaşarıq. Həyacan təbilidir ki, azdır. Yəni, günah edirsənsə, deməli, kifayət edəcək dərəcədə deyil. İmandan imana fərq var. Əbu Zər o əzəmətli səhabədir, Salmanla müqayisədə çox aşağı iman səviyyəsindədir. İman 10 dərəcədir. Peyğəmbərimiz buyurur, Salman 10-cu dərəcəsini fəth eləyib. Onun misalı
İsa ibn-i Məryəm kimidir mənim ümmətimin içində. Görün, insanlar hansı yerlərə gedib çatıb. Biz nə vaxta qədər onlardan danışacaq və dağılışacaq? Nə vaxta qədər? Filan kəs belə idi, filan kəs elə idi. Bunu danışıb, dağılışıb gedib həyatımızı yaşayacaq. Sanki bir möcüzələr də bir əyləncə məclisində çevrilib. Gedək görək bizi feyziyab eləsin. Əgər feyziyab eləyə bilsə. Biz ruhanilər də yarışaq ki, kim daha yaxşı cəmatı feyziyab elədi, şanı şöhrəti artsın desinlər, filan kəs yaxşı danışır. Dini də mi oyuncağa çevirək? Buna görə mi yaşayırıq? Feyziyab olmağa gəlməmişik. Bəli, sözün təsiri insanı mənəvi hala sala bilər, halında dəyişiklik yarada bilər, amma eşidib dağılışıb öz adi qaydada həyatımızı yaşamaq üçün yaşamırıq biz. Bu dərəcələrə həvəs yaranmalıdır bizdə. Biz bunun üçün dünyaya gəlmişik ki, iman bizdə yaransın, artsın, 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 nə qədər arta bilir, artsın. Ancaq bu qədər olmasın ki, ölüm anında biz imanla ölək. Bəli, biz bunu istəməliyik ki, biz imanla dünyadan apar. Bəzi adamın imanı ölüm anına qədər çatır, ölüm anında da şeytan deyib bütün gücünü ora saxlayıb. İndi bax, bizlə nə qədər mübarizə aparır, bizi azdırır. Deyirlər ki, ən axırıncı gücünü hara qoyub? Ölüm yatağımıza, son nəfəsimizə. Orada bütün gücünü səfərbər eləyib bizə hücum eləyir və az olanda o orada itir, qalmır. Nə çox Quran oxuyanlar olub ki, Qurana söyüş söyə söyə dünyadan köçüb. Vallahi mən danışmışam, görmüşəm bu şeyləri, kitablarda görmüşəm. Bir ömür mənim kimi dindən danışan adamlar, Allah qorusun, axırda inandıqlarına şübhə ilə dünyadan köçüblər. Açıq-aşkar o şübhəni dilə gətirib dünyadan köçüblər. İman o həddə olmalıdır ki, nəinki itməsini, o həddə olmalıdır ki, ölümlə pərdələr göz önündən çəkiləndə elə təsəvvür elədiyini görsün. Bəlliq bil iman, əkmələl iman. Bu birinci dua. İkinci istəyə, qısa danışım. İkinci istəyə budur ki, və cəal yəqini əfzələl yəqin. Mənim yəqinimi ən yəqinin ən uca dərəcəsinə çatdır. Biz hamımız dinə cümanla gəlirik. Cümanla və bu qəbahətli bir şey deyil. Bəlkə var. Ola bilər, var. 50-50-yə. Bunun eybi yoxdur. Quranda ayələr var keçmişdə sizə oxumuşam ki, yazunnuna zənn edirlər, cuman edirlər. Yazunnuna ən mulaqu rəbbihim. Cuman edirlər ki, Allahları ilə görüşəcəklər. Eybi yoxdur. Adam birdən yəqinlə dinə gələ bilməz. O bəzi adam var, deyir, hazır olanda mən gələcəm. Hazır olanda, heç vaxt hazır olmur belə adam. Gəlməlisən ki, hazır olasan. Cümanla gəl, yarımçıq gəl, şübhə ilə gəl. Ehtimal, ağıl bunu deyir ki, çünki böyük bir söhbətlərdə təhlükə ciddidir. Biz bundan qat-qat az təhlükə olanda, o təhlükədən, ehtimalı bundan da aşağı olanda, o təhlükədən qorunuruq. Bu deyir ki, mən hazırlaşım, şeytanın ən böyük hiləsidir. 20 yaşda deyir, 30 yaşda, 30 yaşda deyir, 40 yaşda, 40 yaşda deyir, 50 yaşda. Hey, mən hələ hazır deyiləm. Hazır olmayacaqsan, gəl ki, hazır olasan. Cümanla gəl, zənnlə gəl, bəlkə var deyə gəl. Biz belə başlamalıyıq yola, amma o qədər ibadət etməliyik, bu ibadətin nəticəsində vəbud rəbbəkə hətta yətiyəkəl yəqin. Bu itayətin nəticəsində o qədər deyir bəndə ol ki, ta yəqinə çatasan. Bu bizim yaradılışımızın məqsədi. Biz bu nöqtəyə çatmaq üçün yaranmışıq. Axı biz maddi dünyadayıq. Maddi təbiətin, təbiət deyək də bu aləmə. Maddi dünyanın divarı, qalın divarı bizi əhatə edib bu təbii bir haldır. Bizim işimiz nədir bu dünyada?
Sizə sual verirəm, bizim işimiz nədir bu dünyada? Bizim işimiz budur ki, biz bu divarı ibadət külüngü ilə vuraq, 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 yaraq, yəqinə çataq. Divar yarılsın, həqiqətləri görək və rahat dünyadan köçək. Və biz bunun üçün varıq. Bundan başqa nə işlə məşğulluqsa, bihudə damsın. O saat sual gəlirək, yaxşı işləməyək, oxumayaq. Qardaş, bunu dəfələrlə demişik ki, işdə oxu, nə istəyirsən elə o lazım olan işlərin hamısını elə, amma bu hədəf üçün elə. Və salam, bu məqsəd üçün elə. Ubudiyyət olsun sənin bütün işin, hər şeyin. Biz bir dörd divarın içində olan adama bənziyirik. Hər şey divarın bax o tərəfindədir. Siz indi inanırsınız ki, bax, o danışılan həqiqətlər var. Onlar hardasa başqa yerdə deyil, onlar buradadır. Biz ölüm anı bunu başa düşəcəyik. Buradaymış, bax, burada. Başqa yerə getmək lazım deyil. Ölüm zamanı biz elə bilir ki, bizi harasa aparırlar, yox, biz qalırıq. O, üzr istəyirəm, yumurtadan cüzə çıxar, yumurtanın qabığı yarılır, buradaymış kərşi. Bir dənə divar var imiş mənlə o həqiqətlər arasında. Bir dənə divar var imiş. Adam o qədər heyfislənir. Orada heyfislənir. Bir dənə gözəl, maraqlı, ətirli, təravətli bir aləm düz yaxınlığımızdadır. Allah özü belə qurub ki, bizi təbiət divarı ilə əhatə eləyib. Deyir ki, ehtimalla gəl, divarın o tərəfi daxı görmürsən. Deyirlər var. Deyirlərlə gəl, yavaş-yavaş bu divarı yar, ondan sonra deyirləri görməyə başla. Deyirlər ki, adı bu buradadır, görürəm hamısını. Bu bizim yaradılışımızın məqsədidir. Çox maraqlı aləmlə əhatə olunmuşuq, bir addımlığımızdadır, amma biz divarın içində qalmağı seçmişik. Və bu söhbətləri də mücərrət arifanə söhbət hesab edirik. Vallah arifanə xüsusi təbəqəyə aid söhbət deyir. Və'bud rəbbəkə hətta yətiyəkəl yəqin. Kimə deyir bunu? Deyir ki, ey məsələn, əllamə bəha etdiyini Allaha ibadət elə ki, yəqinə çatasan. Ey, məsələn, Behçət, ey filan kəs, xeyr, Quran bizə nazil olub, bizə deyir, bizə aiddir bu hökmlər. Sonra da yəqinə çatırsan, onun da dərəcələri var. Başlayırsan maraqlı bir aləmdə seyr eləməyə. Cəmaat səni öz aralarında görür. Onların içindəsən, amma eyni zamanda onlar divarın o tərəfini görmürsən də onlarla addımlayırsan, amma sən divarın o tərəfini görürsən. Həyat olur gözəl, başdan başa ətirli. İstəmirsiniz məst halda yaşayasın. Cəmaat məstliyi üçün pul xərcləyir, gedir şərab alır, içir ki, məst olsun, gözü xumarlansın. Allah deyir ki, mən səni məstliyi üçün yaratmışam. Bu məstliyi nədir ki onun yanında? Sənə elə xumarlanmalısan ki, bir an şadlıq sənin ürəyini tərk eləməməlidir. Sən bir ətirli, gözəl aləmdə yaşamaq üçün yaranmışsan ki, elə məst yaşayasan. Getdiyicə dərəcələri artır. Malik Əşdərin məqamına bax, deyir ki, Malik Əşdər qaranlıq bir səhrada yol getsə, qaranlıq bir səhrada, çöldə, qaranlıq zamanda, yəni axşam, gecə vaxtı, birdən-birə deyir, ayağı bir yırtıcı itə dəysə, o it hürüb ona hücum eləsə, gözünü qırpmaz. Mən danışa-danışa gözümü qırpıram ki, yol gedirdim, indi sizə danışsam, mən gedirim, birdən it mənə hücum elədi, hamı gözünü qırpacaq. Görün, bu insan hansı həddədir, Allahı o qədər yanında görür ki, imamlar bəlkə də sadə sözlərlə öz sahabələrini bizə tanıtdırır. O qədər Allahı görür ki, onu bir qarışqa kimi görür. Yəni, hər şey müqəddərat Allahın əlindədir. Bunu görür, görən adamdır. Amma biz ömrümüzün sonuna qədər cümanla yaşayıb ölməyə razı olmuşuq. Faciədir valla. Elə ölənəcən deyirlər, ahirət var. Ey insan, səndə qüdrət var idi ki, dünyadaykən onu görəsən. Sən elə hey dedin ki, deyirlər ki, var, deyirlər ki, var, axırda da deyirlər deyə öldün, getdin. Hədər oldu da, ömür hədər oldu. Səni cənnətə də buraxarlar, inşallah Allahın rəhməti çoxdur, amma sən yaradılış hədəfinə çatmadın. Mən bir söz demirəm ki sizə, mən deyirəm ki, İmam Səccaddan bunu öyrənək ki, bunu istəyək sadəcə. İstəmək də pullandı. İstəyək bunu sadəcə.
Bu özü böyük bir şeydir. Biz istəyək, indiyə qədər yəqin istəmişsiniz, yox indiyə qədər pul istəmişsiniz. Xəstələrimizə şəfa ver, müşküllərimizi həll elə. Bunları da eləyək, bunları da eləyək. Bu dualar da Allahdan istənilməlidir. Amma nə vaxta qədər illər keçsin, bizim istəklərimiz dəyişməsin. Dəyişməsin ki, dəyişməsin. Ramazan ayı ərəfəsidir. Mən çox arifanə söz danışmaq əhli deyiləm, valla. Allah da şahiddir. 100 dəfə də bunu şahid gətirirəm. And olsun Allaha deyirəm. Yəni, bunu bu təvazökarlıq kimi qiymətləndirməyim. Mən burada oturanların aşağısından da aşağıyam. Mən bunu, etiqadım var bunu deyirəm. Və mənim işim budur danışmaq. Və mən həmişə hərdən də istəmişəm ki, danışmayım, çəkilim. Görmüşəm, çəkilmək olmur da. Bəzən çəkilmək olmaz. Olmur. Qıraqdan elə bir, bir kef kimi görsənir. Düz deyə, mən naz da eləmirəm. Allah bir minnət qoyur bəndəsinə. Nəsə də sözüm budur ki, ümid eləyirəm ki, bəlkə bu danışıram, siz eşidirsiniz, gedib nəyəsə əməl eləyərsiniz, mənim əlimdən tutasınız. Allahın da olsun ki, mən xəzalət içində danışmışam indiyə qədər. Mən buradan gedib evdə, xəlvətdə nələr çəkirəm, onu Allah bilir. Allah şahiddir buna. Yəni, çətin məsələdir. Ona görə də mənim burada sizi bir cəsarətlə nəsihət eləyib ağıl qoymaq fikrim yoxdur. Amma İmam Səccada istinad eləyib bunları deyə bilirəm sizə. Biz indiyəcən istəmişik, istəmişik ki, biz o bir dəfə yəqin istəmişik Allahdan. Heç biz bilmirik yəqin nədir, yeməlidir, içməlidir, necə şey bir şeydir o. Biz bilmirik bunu. Amma biz çox şeylər ki, istəyirik bir şey başa düşürük ki, yəqinlə ona çata bilərik. Hamı istəyirik ləzzətli yaşayaq elə, hamı istəyirik. Pulu da buna görə istəyirik, maşını da, evi də, hər şey. Hamımız istəyirik ki, aram olaq. Amma kökünü istəmirik. Bütün bunlar yəqin sayəsində mümkün olur. Bir şey istəyək ki, hər şey onun içindədir, o da yəqindir. Mənbəsini istəyək. Bitirirəm sözümü yavaş-yavaş. Bitirirəm sözümü. Bir nəfər gənci gördü, Peyğəmbər. Gördü ki, nur yağır üzündən. Peyğəmbər də belə adamların yanından bir canı ötmürdü. Cavana baxdı, gənc oğlan idi. Dedi, keyfə əsbəxt. Gecəni necə sübh etdin? Keyfə əsbəxt belə də tərcümə olar ki, oluna bilər ki, hara çatmısan, hansı səviyyədəsən, nəyə nail olmusan, belə bir şey. Bu da cəsarətlə cavab verdi Peyğəmbərə. Əsbəxtu muqinən, ya Rasulallah, yəqin halındayam. Yəqin halındayam. Elə bir haldır ki, yuxumu əlimdən alıb. Gənc bir oğlan idi. Peyğəmbər buyurdu ki, halın bir əlaməti var. De görüm, yəqinin əlaməti nədir? Dedi, ya Rasulallah, istəyirsiniz, deyəm, səhabələr özdən hansı cənnətli idi, hansı cəhənnəmli? Dedi, yox, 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 onu mən elə özüm desəm, mən deyər. İndi sahabələrin ürəyi nə vəziyyətdə olub, onu deyəndə. O, indi o, hələ 14 əsr keçib bəziləri deyir, həzrəti filan kəs, bu onun yanında otura-otura, baxır, görür. Nə qədər əməllərində danışırsan, cinayətlərində, həzrətdir ki, həzrətdir deyir. Həzrətdir, nəyək? Allah ondan razı olsun. Allah ondan razı olsun. Öləndən də razı olsun, öldürəndən də. Qəribə bir şeydir. Allah iki nəfər vuruşur, neçə min adam ölür, deyir Allah öləndən də razı olsun. İctihadda səhv elədilər. Bu təəssüflər olsun ki, müsəlmanların böyük hissəsinin inancıdır bu. Yəni, başqa bir dərin təhlilə ehtiyacı yoxdur. Sadəcə tarixi baxıb insanların qiymətini vermək lazımdır. Bu dedi, istəyirsən səhabələrin vəziyyətindən danışım. Dedi, yox, lazım deyil. Dedi, vəsf elə halvı. Deyir, heç cənnət əhlini neymət içində, cəhənnəm əhlini əzab içində görürəm. Hey, danışdı, danışdı, danışdı. Dedi ki, yaxşı, məndən istəyin nədir? İstəyə və zəmanət verirəm. Yəqin əhli özünə uyğun dua istəyər. Dedi ki, şəhadət istəyirəm. Tez o gördüyüm aləmə köçmək istəyirəm. Dar gəlir mənə bu aləm. Tez ora köçmək istəyirəm. Peyğəmbər dua elədi və o da şəhadətə çatdı.